Nail'e gündeliği hazırmış. İşlediysen. İşten daha vacip şeyler var. Ahır ki başa düştün. Başa düştün ki aile, hayat yoldaşı işten daha vacibiymiş. Ben kararımı demeye gelmişim. Ne karar? Boşanmak istiyorum. Boşanmak. Düz yerler. Gitmek isteyen bir gün bir bahane tapıp çıkıp gidecek. İlkin, məni səhv başa düşmə. Mən səndən yox. Bu evdən, bu ailədən, uyğunlaşa bilmədiyim hər şeydən boşanıram. Niyə boynuva almışsan? Niyə boynuva almaq istəmirsən ki? Mənim pulum olmadığıma görə boşanırsan. Elə deyil. Biz nə qədər vaxtı bir-birimizdən yola gedə bilmirik, bilirsən? Ağla sığmayan şeylərdən günahlandırırsan məni. Həsəbiydim, nə edəməliydim? Gözümle gördüklerimi rahat kabullanabilmirdim, ona göreydi her şey. Özün de bilirsen her şeyin kurtardığını. Ne benim sözüm senin boğazından geçir, ne de sen sözün. Ama Aley, Aley'de söz söhbət olur. Ama olabilir ki, sen bana karşı olan hislerin sönüp, kurtarıp. Ama benim sana karşı olan hislerim elde kalıp. Onda fikir rəş tap. Axırıncı dəfə nə vaxt mənə səni sevirəm demisən? Onda mən də boşanmaq fikrindən daşınacağım. Bugün de mecbur istemediğim evde kaldım. Ofeliya'ya her şey demek istesem de Rəşid icazə vermedi. Ama axırda mecbur uşağın Bəhramdan olduğunu demeli olduq. Ofeliya, ne yiyirsən burada? Eşitler. Oxudun her şeyi, ha? Oxudum. Mənə seninle her şeyi sənə əvvəlcədən danışmaq istəyirdim.
danışmak istemişsem ama Rəşid imkan vermeyeb. Yaxşı ki, hiç olmasa soram Rəşid. Uşağın Bəhramdan olduğunu danışıb mənə. Ama bilirsin de, kiminsə məhrəminin icazəsi olmadan oxumaq büyük tərbiyəsizliyidir. Mənim əslində pis niyyətim yox idi, belə alındı. Ne oldu? Ne oldu sana? Deme bana. Sənin dediğin oğlan budur. Könül, dəqiq o oğlan budur. Nədə tanıyırsan? Yox, tanımıram. Yaxşı ki tanımsan. Alçak hayatımı mahvetti, her şeyimi aldı elimden Rüya. Bunlarda heç nə yoxdur axı. Necə yəni? Bax da özündə, boş sənədlərdir, adi müqavilə şərtləridir. Mən elə fikirləşdim ki, nəsə işimizə yarayar. Hansısa səhvini tapıb çıxardarıq. Elmanı şirkətdən qopartmasaq, çöktürə bilmərik. Necə yəni? Necə eləməliyik? Kızım, sen onun başısın. Belki de bizden utanır. Soruşuq heç ne cevap vermir. Belki sen bilirsen ona ne olub? Niye otaqdan çıkmıyor? Niye hiç kimse danıştırmıyor? Valla ben de bilmirəm əmin. Ama her nəticə universitetlə bağlıdır. Mən istəyən alındı. Dayı qızı haradaydın? Biraz işim var idi. Onu bildim. Soruşuram haradaydın? Bilirəm, mənim üçün çox narahatsan. Amma dostumla idin. Ay qız. Sən dünən gəlmişsən rayondan, bugün artıq dost tapmışsan özünə. Day qızı, məni düzgün başa düş, mən sənin üçün deyirəm. Allah eləməsin, qabağına elə bir adam çıxar ki, gözünü qırpıb açınca görəcəksən ki,
ora düşmemsin. Bizimki önünü görsen. Hiç kes başa düşebilmir ki niye göre ağlayır. Elə danışırsan ki, elə bil hamı bir-birinə ziyan vurmaq istəyir. Yox, mən elə demək istəmədim. Sən mənə üçün narahat olma. Mən güvəndiyim dostumun yanından gəlirəm. Ondan mənə ziyan gəlməz. Yaxşı? Təki belə olsun. Ay Pərvin, Pərvin. Çox ağırlısın. Mən niyə o qızı fikirləşirəm ki? Nəyə səhv eləmişəm ki? Bu cəmatın başını oynatmazdı, mən dil eləməzdim. Elə hər görüşdə eyni şeyi hiss edirdim. Yox, yox, mən düz eləmişəm, eynəmişəm, düz eləmişəm. A, nə olub, gələn kimi? Bazar. Olxan. Nə olub, əsəbi görmürsən? Yo, əksinə. Rahatlaşmışam. Beş xan. O nə deməkdir? Heç nədə, keçən sifər universitetdə bir qız var. Daha dəhşətdir də. Gözəl idi. Gözəlliyi barəsində demirəm, Qız civə kimidir, yetənə yetirir, yetməyəndə daş atır. Sözün canın deyil. Sözümün canı odur ki, mən də bildiyimi elədim. Yetdim, daş atdım, biabr elədim. Amma məzələnəsən, özün demin necə amadın həyatını oynama? 15 xal. O, sənə qızdan fərqin var ki. Nə gicdirsən, hə? Atam, atam. Qoqoş, yaxşı eləmişsən, nə sən yerlə kim olsa eyni şey eləyərdi, hə? Oyna da, oyna, oyna. Özə mən sənə yaxşılığın üçün eləmişdim. Bilirəm, rast bilirəm. Oyna. Mən bu uşaqlardan, bundan başqa heç nə istəmirəm. Mehriban olsunlar, nə dərdləri var bir yerdə bölüşsünlər. Mən də həmişə bizimkilərə onu deyirəm. Harada qaldın mən be? Nə biləm, o deyirdin ki, kimsə özün nəyəsə razı salsa. Hə, hə, hə. On xal da məndə. On xal da səndə. Oynama nə? Gəl də Rəşid. Gözlə mənə. Sağ olun, Rəşid. Necəsən? Alo. Bəli, Ramizdir. Nə işi? Gəldim. Götür bana. Dün görüm, bu nədir belə? Sənin üçün almışam. Başa düşmədim, bugün nə gündür ki? Füqara özünə aşıq eləmə günüdür. Ah. Başa düşmədim. Başa düşsəydin, çoxdan bir qərara getmişdin. Götürürsən bu ətiri. Vurursan üstüvə, gedirsən füqarın yanına. Dayı qalanına qarışma, işitdin? Onu bildim, yaxşı, bəs. Bunun obrisi ətirlərdən fərqi nədədir ki? Fərqi odur ki, bu ətir Hüqarın keçmiş sevgilisinin vurduğu ətirdir. Bunu səndə görsə xoşuna gələcək. Bəs yaxşı, birdən əks reaksiya versə nə olacaq? Zərgədrini zərgər bilər. Göstər zərgərliyi bir, görək necə reaksiya verir. Yaxşı. Sən bilirsən nəsə. Görək də, görək nə olur. Ay. Gedək.
yaxşı-yaxşı olur. Qəşəng. Bizə qəşəng gətirdi. Mən də xoşuma gəlmişdim. Bax görə nə olacaqdı. Alo. Hə, Səfər. Təzə bir şey tapdın? Axsaqqallar da buradaydı. Soruşa bilmədim. Nə qatılıyırdı yenə o? Kimi deyirsən? Burada bir dənə böyük kiçik yeri bilməyən var da. Kamranı deyirəm. Hamı yanında ağzına gələni danışır. Atasının yanında özün yığışdırır axı. Nəsə sözümüz üçün? Yox, elə belə soruşdum. Nəsə, başqa şey deyəcəkdim sənə, əmi oğlu. Buyur, əmi oğlu. Bu, Fidanla İlkinin arası düzəldi. Valla, əslində bilmirəm. Niyə soruşdun ki? Bilmirəm, necə deyim. Bu, Fidanın ortağı var idi. Hə, Sərdar. Aysa ol. İlkinin ondan xoşu gəlmirdi, ona görə araları dəymişdi. Rəşid, demək istəyirəm ki, sən bunlarla bir evdə qalırsan da. Bəlkə deyirəm, İlkinlə danışasan. Fidan iş qadınıdır, hamı ilə görüşə bilər. Ya da nə bilmək bilməmiş. Başa düşdüm, əmi oğlu. Görüm, nə edirəm. Səhəbəyiz. Sən Elmanla aranı düzəltmişsən də yəqin ki. Hə. Həla. Şirkətdə iş istə ondan. Beləcə səhin məsələsini şirkətin içindən asanlıqla öyrənə bilərsən. Əslində, yaxşı plandır. Amma bu dəqiqə lap yaxşı fikir gəldi ağlıma. Hı-hı. Sən asanlıqla şirkətə girib çıxa bilirsən də. Aha. Eləcə də Elmanın otağına. Onda gedirsən şirkətə, girirsən Elmanın otağına. Vəsiyyətin kağızlarını götürəcəksin. Yaxşı. Ofeliya, danışmalıyıq. Məsələn, heç nə danışmaq istəmirəm. Qulaq as. Bu elə məsələdir ki, indi həll eləməsə, sonra gec olar. Nə istəyirsən məndən? İlkinlə Fidanın münasibətləri yaxşı deyil. Yaxşı yerə də getmir. Neyniyim indi, hə? Neyniyim? Az qalı eşitmişdi. Sən qulaq asmırsan, mənə? Danışdığın yalanlarıma görə qulaq asmaq istəmirəm sənə. Niyə belə agresiv cavablar verirsən? Çünki vaxtında ailəvi fikirləşsəydin, biz bu halda olmazdıq bu saat. Ofeliya, bu çox vacib məsələdir. Hər şeyi açıq danışa bilmirəm sənə. Uşağına heç maraqlanmır.
işim var. Tələsirəm. İş görüşməsinə. Mən səninlə görüşmək üçün məcbur oldum. Məni aldatmağa? Mən sənə qarşı nəsə səhv hərəkət eləmişəm. Heç nə danışmaq istəmirəm. Qulaq. Deyirəm, bəlkə nəsə söz demişəm, xətirvə deyib, olub belə bir şey. Onda 100% partiyaya geyindiyim paltar qısa olub, ona əsəbləşmişsən, hə? Kostüm almışdım sənə. 100% o hərəkətim xoşuva gəlməyib, hə? Könül, səncə mən səni buna görə bu qədər ağladaram? Buna görə olsun da, nə olar buna görə olsun? Mən oturub yenə ağlamağa razıyam. Amma sən özün bilirsən, mən səni nə qədər sevdim. Sevmirəm, dayı qız, sevmirəm. Başa döş. Tək səbəb budur. Özünü az alçalt. Sənin tək səhvin elə məni sevməyində oldu. Bir də ki, sənə bir məsləhət verim. Hansı bir oğlan səndən ayrılanda gedib ayağına düşüb yalvarma, bildin? Yadımdan çıxartmayacam bu sözləri, qulağıma sırqa eləyəcəm. Vaxt gələndə də o sırqa ilə sənin ürəyini deşəcəm. Kətibə deyir, mən axtarırdım. Nəsə olub? Hərdən, hə, istifadə edirəm, amma hərdən. Başa düşmədim, sən bəyənmədin, yoxsa? Yox, bəyənməkdən söhbət getmir. Sənə danışdığım o qadın da həmişə işlətdi, yətirdi. Mən bilsəydim ki, sən bu qədər pis olacaqsa, inan ki, mən o ətri vurmazdım heç. Əksinə xoşum gəlir. Düzdür, biraz keçmişə qayıtdım. Amma istəməzdim ki, kiməsə görə dəyişəsən. Lab yaxşı. Bəs məni nə yaxşı çağırmışdın? Heç, vacib deyil. Gedim onda mən, hə? Buyur. Yaxşı. Alo, Pərvin. Mən restorandayım.
Sefer. Otur. Bunu verelim. Neyin sen burada? Dostumla görüşecektim. Dostumla? Çok meraklıydı. Bəs o sənətlər nə sənətdir elə? Bilirsiniz Elman müəllim, dostum bir işə düzəlmək istəyir. Mən də ona kömək eləyirəm. Nə danışırsan? Kömək eləmək istəyirsən. Nə yaxşı dostsan sən. Xeyirli olsun. Səfər. Birdən çaşarsan. Mənə qoyub başqa şirkətlə işləməyə başlayarsan, ha? Yox, Elman müəllim, siz nə danışırsınız? Mən sizi qoyub heç yerə getmərəm. Amma şirkətdəki işləri yarımçıq qoyub dostunla görüşə gəlmirsən. Demək olar, həll eləmişəm. Həll eləmişsən. Əgər həll eləmişsənsə, bəs niyə biz indiyə qədər bizlə oyun oynayan adamı tapa bilmirik? Hə? Axtarıram, Elman müəllim, axtarıram. Axtar. Olur. Axtar, axtar, yaxşı axtar, Səfər, yaxşı axtar. Tap o tülkünü. Olur. Otur, otur. Başla. Elçim, gel otur çörəmizi yedi. Gel otur. İndi bir kireşer kürək, bu ayın borcunu nə tər ödürük. Bir yedik kireşeri, gel. Gel görüm. Ha kızım, gel çıx da sensiz bunun boğazından yemək keçmir. Nazım əmi, mən daha burada yemək yeməyəcəm. Nə danışırsan, qızım? Mən səhv başa düşməyin. Mən elə mühitdə böyümüşəm ki, sizə aidi görünən şeylər mənim üçün çox ağırdır, çətindir. Sən nədən danışırsan? Nədən danışdığımı çox yaxşı bilirsiniz hamınız. Mən əvvəllər bura gələndə fikirləşdim ki, bacararam. Amma gördüm ki, olmur. Neynəsəm də dözməli olduğum həyat bu deyil. Bəlkə də problem məndədir, bəlkə də səhv eləyirəm. Amma səhvi də, düzü də qalmaq istədiyim yerdə eləmək istəyirəm. Buradakı həyat mənlik deyil. Neynəmişəm? Özün danışsan daha yaxşı olar. Elə deyil Samir müəllim. Yaxşı ki, Elman səni görmədi. İndicə buradaydı. Doğru. Görsəydi, batmışdıq. Vəsiyyət kağızını tapdı. Yox. Vəziyyət çox pisdir. Elman vəsiyyət kağızının yerini dəyişib. Deyəsən, nədənsə şübhələnir. Nə istəyirsən axı məndən? Elmanın çirkli işlərini üzə çıxmağını istəyirəm.
Bu işleri görenlerden biri de sen değilsin, ha? Ona göre de isteyirəm. Elman bütün işlerini mənə gördürüm. Korkuram ki, axırda her şey üstüme atıp məni tutursun. Gel razılaş, Elmanın bütün işlerini üzə çıxardaq. Heç atan maraqlı deyil sənə. Belki elə Elmanın da əli var. Var. Bilmirəm. Ama öyrənə bilərik. Razılaşdı. Pərvin, Pərvin. Artıq Elman müəllimə nə edirsən elə? Hamısından xəbərim olacaq. Özü bilmədən onu qoruyacağım. Sən ona heç bir ziyan verə bilməyəcəksin. İlkin, bu qız nə danışır? İlkin. Bizim bilmədiyiniz nəsə var? İlkin, açıq danış. Biz bir ailəyik. Nə olub? O qız niyə elə deyir? Fidan boşanmaq istəyir. Samir, nə danışırsan? Özünü artistiyə vurmayı. Sən o başına oynaşdığın qız mənim rəfiqəmdir. Hər şeyi bilirəm. Bir dəqiqə, sən o qızla dostluq edirsən? Xəbərin var cəmaata? Bir dəqiqə dayan. Sən hiç bilirsən o qız kimdir? O mənim həyatımda tanıdığım ən saf, yetim yazıq qızdır. Yetimdir. Yetimdir. Anası, atası olmayan. Ömrü boyu hüquqşünas olma xəyalıyla yaşayan yazıq qızdır. Heç kimə güldən ağır söz də deməyib o. Fidan danışmalıyıq. İlkin haqqında? Nailə haqqında. Bilirəm, bu mövzu səni çox narahat edir. Ona görə də istəyirəm ki, uşaq dünyaya gələndə Nailəyə ayrı bir ev tutasan. Biz hamımız burada qala bilməyəcəyik. Adam da çoxdur, özün görürsən, başa düşürsən yəqin. Hələ bilmək olmaz. O uşaq Bəhramındır, ya yox.